Salam, hörmətli tamaşaçılar. Sağlıq olsun verilişinin növbəti buraxılışı da efirə başladı. Diqqətiniz bizdə olsun. Bu gün də həmişə olduğu kimi çox maraqlı bir mövzu haqqında danışacağıq. Qonağımız var. Qonağımız German Hospital-ın həkim pediatri doktor Aytən xanım İsmailzadədir. Doktorumuz bu gün müzakirələrdən sonra belə qərara gəldi ki, uşaqlarda həzm sistemi problemlərindən danışaq. Xoş gəlmisiniz doktor. Təşəkkür edirəm. Sizə də həmçinin Ramil doktor. Sağlamlığınızı Alman dəqiqliyinə etibar edin. German Hospital. Mən ilk öncə bir şey demək istəyirəm. Bəzən belə analar belə sual verirlər. Doktor, siz uşağımda bağırsaqda falan problem var, məsələn, qəbizliyi var tutaq ki. Siz uşağın bağırsağını müalicə edə bilərsinizmi deyə. Yəni valideynlərin, ümumiyyətlə bizi izləyən tamaşaçıların nəzərinə bir şey çatdırmaq istəyirəm ki, ümumiyyətlə insanı hissələrə bölmək biraz düzgün deyil. Əslində bölünməsi ondan ötürüdür ki, bir sahəni, bir ixtisasını daha yaxşı bilməsi biraz işi asanlaşdırır. Amma onun digər bir şeylərdən xəbər olmalıdır. Amma bir uşağı, bir körpə uşağı, yəni deyək ki, bizim neçədə bir hissəmiz boydalan bir uşağı hissələrə bölmək ki, onun bağırsağını bir kəs müalicə etsin, ağciyərini bir kəs müalicə, allergiyasını başqa bir ixtisas sahibi müalicə etsin, bu düzgün deyil. Və əgər uşağın mədə bağırsaq sistemində problem varsa, bu ümumi onun orqanizminin problemidir. Deməli, hamısı birbirindən bağlılığı var. Əlbəttə ki, bu ümumiyyətlə böyüklərdə də belədir, yəni insan orqanizmində belədir. Uşaqlarda isə biz daha həssas yanaşırıq buna, niyə görə? Məsələn, tutaq ki, uşaqlarda bir mədə bağırsaq problemləri varsa, deyək ki, uşaqda qaytarması var, refluks var uşaqda. Doğulan günündən qaytardı, 5-6 ay oldu, yenə də qaytarır, bu keçmədi. Bir yaşına qədər davam edə bilər dedik, yenə də keçmir. Və irəliyən dövrlərdə, tutaq ki, 3-4 yaşında biz artıq bunda hansı bir allergik rinit əlamətləri görə bilərik. O demək deyil ki, allergik rinit indiyə qədər yox idi, indi başladı. Bu elə onun qusm refluksu ilə bağlı olan problemin nəticəsi idi ki, indi allergik riniti var bu uşağın. Yəni, biz irəlidə hansı da bir xəstəliklər görməyək deyə onun əvvəlini məhz ilk aylardan başlamalıyıq, deməz, yaranmasın deyə tədbirimizi ilk aylardan görməliyik. Ona görə uşağın kartası olur, uşağın araşdırılır. Bəli, bunlar olur, bəli, əlbəttə ki, və mədə bağırsaq sistemi xəstəliklərin biz ona görə həssaslığına yanaşmalıyıq ki, immunitet də bağırsaqlardadır ən böyük hissəsi. Xəstəliklərin qapı yolu da oradandır və allergenlərin də qapı yolu oradandır. Ona görə biz mədə bağırsaq sisteminin xəstəliyini saxlayıb da hansısa bir allergen müalicə etmək, hansısa bir bronxial asmanı, hansısa bir dəri xəstəliyini müalicə etməyimiz düzgün sayılmaz. Uşaqlarda mədə bağırsaq sistemi xəstəliyi deyəndə ilk aylarda görə bildiklərimizi deyək. Təzə doğulan uşaq, bir aylıq oldu, yeni doğulmuş körpə, bir ayından sonra qusma halları tez-tez baş verə bilir. Yəni, buna qədər də olur qusma halları, qaytarma halı biz buna deyirik. Qusma da ola bilir, qaytarma da ola bilir. Və analarımız üçün müəyyən bir detalları çatdırmaq istəyirəm ki, əgər uşaq yeni doğulubsa, bunun mədəsini çox-çox kiçik, bir gilas qədər, bir gilas həcmində olduğunu nəzərinə saxlamalıdırlar. Onu, daha ki, biz buna 30 mili, 40 mili, 90 mili yeməlidir deyə bir şey yoxdur. Yəni, onun mədəsi çox kiçik həcmli olduğunu nəzərinə saxlasınlar və uşaq yedikdən sonra qaytardısa, deməli, artığını qaytardı. Və əgər uşaq hər dəfə artıq böyüdüyücəndə bu qaytarma davam edirsə, bəli, deməli ki, mədə böyüyür, həcmi böyüyür, amma deməli, ana da verdiyi yeməyin miqdarını hər dəfə artırır. Artırdıqca da bu da qaytarsa, deməli, o özünə lazım olanı götürür, qalanını qaytarır. Burada bir nüans var. Əgər uşaq çəkisini artıra bilirsə hər ay,
normal çəkisini. Deməli normal. Bəli, normal çəkisini artırırsa, deməli ki, birinci ay üçün məsələn 850 qram, ikinci ay üçün 700 qram, sonrakı ay üçün də 600 qrama doğru. Əgər bu cür templə gedirsə, deməli uşaq yediyini alır lazım olanı özünə, qalanını qaytarır. Əgər uşaq deməli ki, ana burada biraz diqqət etməlidir, biraz az verməlidir uşağa. Yaxud da əgər bu qaytarma halı onu narahat etmirsə, sadəcə yəni səbirlə yanaşmalıdır bu hadisəyə. Yaxud da ki, uşaq yeyir, bir neçə yediyi porsiyanı birdən qaytarırsa və qaytardığı qusun miqdarı yediklərindən çox olursa, bu artıq problem olduğu, məsələn, pilaristenoz ola bilir burada. Yemək keçmir onun. Bəli, artıq 12 barmağa keçmir, yığılır mədədə, yığılır hər dəfə verdiyi yığılır və bir dəfə yediyindən qat-qat artıq bir miqdarda qaytarırsa, bu artıq pilaristenoz ola bilir. Bu cərrahi əməliyyatla müdaxilə edilməlidir. Mədədən çıxacaq hissəsində bir şişkinlik var, əzələ hissəsi böyük, yəni qalınlaşmış şəkildə çərtilir, yol açılır. Yəni ki, bu da belə bir təhlükəli vəziyyət deyil. Amma çox da tez-tez rast gələn bir halda deyil. Yenə də deyirəm, sadəcə uşağın qaytardığı yediyindən çox miqdarda olur, fantana qusma halı olur. Bir də pilaraspazm görülür uşaqlarda. Bu da mədədən çıxacaq hissəsinin spazmı. Amma bu, yəni funksional bir şeydir. Bu da yenə qeyd etdiyim kimi uşaq çəkidə geriləmə olur artıq burada. Daha çox qaytarır. Spazmın hesabına keçə bilmir. Səbəb nə ola bilər? Səbəb spazm. Spazma səbəb nədir? Spazma səbəb burada əslində bir genetik determinə olunmuş bir haldır. Yəni artıq bunun mədə-bağırsaq sistemində bir spazm, yəni orada sinir sistemi həssaslığı, bəli. Amma bu funksionaldır, yəni onlara verilir spazmolitiklər və biz bunu aradan götürə bilərik. Amma yenə də deyirəm, əgər çəkidə gerilmə varsa, yalnız bu zaman müalicəyə ehtiyac duyulur. Ehtiyac duyulur, bəli. Və bir nüans bu qaytarmalarda. Nə pilaraspazm yoxdur, nə pilarastenoz yoxdur, amma uşaq yenə də qaytarır. Bu uşaq nəyə qaytara bilər? Uşaq süni qidaları qaytara bilər. Bəli, mən də qeyd eləmişdim, sonra sizə sual verəm. Mütləq buna toxunmalıyıq. Demək, bizim analarımız çox məlumatlı olsunlar bu barədə. Süni yeməyə qarşı bu mədə-bağırsaq sisteminin dözülməzliyidir. Hətta ana südünü belə qaytara bilər uşaq. Ana südünə qarşı da idiosinkraziya olur. Yəni, bu zamanda məsləhət görülmür. Yəni, bu çox nadirən olan bir şeydir. Ana südünə qarşı idiosinkraziya, amma inək südünə qarşı bu tez-tez baş verir. Bunu nəzərə almırlar, davam edirlər inək südü əsasında süni qidaları verməyə, qusma davam edir. Məsələn, pilaraspazm müalicə etməyə qalxışır, məsələn, həkimi, yaxud da ki, başqa bir səbəb axtarırlar burada, amma səbəb elə inək südün özüdür. Yəni, o fermentlər onu çatdırmır parçalanmağa və s. Bəli, bundan da başqa, onun tərkibində laktoqlobulin var, hansı ki, bizim üçün yaddır. Və o demək deyil ki, bu uşağın inək südünə qarşı allergiyası varsa mütləq səpməlidir. Məsələn, biz anaya deyirik ki, inək südü düşmür bu uşağa. Belə də onların dilincə desək, düşmür. O deyir, axı, bunun dərisində səpkisi yox, heç bir şey yoxdur da, bu düşməməzi nədən görürsünüz ki? Bu dəridə biruza verənə qədər artıq seyklik işalarda verib biruza, mədənin seyklik işası, səpki elə oradadır, iltihab elə oradadır. Ona görə də artıq mədə bunu alıb da həzm etmək belə istəmir, qaytarır. Bu bizim üçün bir siqnaldır, yaxşı ki də qaytarır. Hələ səpmir, səpə də bilər. Bəli, mədədən sorulmur zatən, keçi bağırsaqlardan sorulacaqdır, bağırsaqda da qapı açıqdır, bir yaşına qədər qapılar açıqdır. Sorulacaq və həzm olana qədər artıq imkan tapacaq sorulmağa və allergik reaksiya səbəb olacaq, allergik xəstəlikləri xoda salacaq da, yəni tətikləyəcək artıq. Bu isə arzu olunmaz bir haldır. Ona görə də deməli, uşaqlarda dediyim hallardan da başqa, nə verirlər ona diqqət etməlidirlər. Bir də ana öz qidalamasına diqqət etməlidir. Mən də onu sual verəcəkdim, bəli, tamamilə ki, yəni mənim dəri həkimi kimi hərdən qəbulma gəlirlər, görürəm də orada müxtəlif səpkilərlə yeni yetmələr olur və yaxud yeni dolmuşlar olur. Problemin kökü əslində ananın özündədir. Bəli, o da olur, bəli, indi o necə olur, onu da qeyd edək. Deməli, uşaqlarda qaytarma halını dedik inək südü əsasında, bu zaman biz onu keçirə bilirik hipoallergen yemək, yaxud da ki, keçi südü əsasında, əgər burada ana südü yoxdursa, yenə də deyirəm, yəni dönə-dönə üzərinə basıb deyirəm, yəni ana südü yoxdursa, ana südü varsa biz onu artırmağa çalışırıq, yəni istəmirik uşağa inək südündən başlasın, yəni bu bizə aid olan bir məhsul deyil, inəyin südü inəyin balası üçündür, keçinin də həmçinin. Amma keçi südündə biraz var o, yəni ki, qıcıqlandırmaq xüsusiyyəti bəli, biraz azdır inək südündən, ona görə biz onu tövsiyə edə bilirik. Bir də badam südü deyə bilərik. Badam südü, bəli, ən ziyansız, ən, yəni ki, aminturşularla da zəngin, allergik reaksiya verə bilməyəcək bir məhsul badam südü. Sadəcə analarımız təmbəli yedilər badam südünü ev şəraitində hazırlamağa. Necə hazırlanmalıdır? Badam südü belə hazırlanmalıdır. Bəli, qısal olaraq deyim, yəni ki, badam alın, badamı istadırlar, badamın üz qabığı soyulur istadılandan sonra və onu blenderdə
əzirlər, keçirdilər blenderdə və qatı südü çıxır onun, qatı südü. Sonra onu durulaşdırırlar suyla. Bəli, bəli, qaynadılmış suyla durulaşdırırlar. Əlbəttə ki, onun artıq rənginin belə açılmağından bilinir ki, məsələn 3-də 1 hissə badam südünün tam xam malını götürüb, 3-də 2 hissə suyla durulaşdırıb verilə bilər. Yenə də biz burada nəzarət edəcəyik onun barsan sorulmasına və çəkisinin artmasına. Necə bu bundan bəslənir? Bəli. Yəni o badam südü bəs edirmi insanın? Bəli, bəli, amin turşu. Bəli, bunu biz düyü südü ilə də paralel verə bilərik. Badam südünə verə bilərik və arada keçi südü də verə bilərik. Yəni olsun ki, inək südünə biz uzaq olaq. Yəni inək südü zulalı çox ciddi xəstəliklərə, hətta autoimmun xəstəlikləri belə tətikləyəcək bir şeydir irəliyən illərdə. Bu süni qidaların hamısında mı? Bəli, bəli, bütün süni qidalar keçi və inək südü əsasında hazırlanır. Ha. İki növ süd əsasında hazırlanır. Hmm. Bir də soya tərkibli südlər var, amma onlara genetik modifikasiya olunmuş kimi bir şübhə yanaşma olduğundan var. Bəli, onları biz tövsiyə etmirik. Hmm. Və ana südünə qayıdaq. Əgər ana südü verirsə, bununla yenə də uşaq qaytarırsa, deməli ananın özünü biz rasionunu araşdırırıq. Mən hər dəfə soruşuram, əgər ana çoxlu şəkər qəbul edirsə, şirniyyatdır, tortdur, pirojunu yeyirsə, xoşlayırsa bunları, mütləq şəkildə onu uşağa qaytaracaq. Çünki ananın yediyi qidalar, o bəli şirniyyat, mən demirəm yediyi şirniyyat bağırsaqdan sorulur, südə keçir. Bəzən həkimlərimiz də hətta bu fikri yanlışına qəbul edir, belə deyil. Həmin o şirniyyat karbohidrat bolluğu, yaxud da deyək onun özünün xam süd istehlak etməsi də, özünün içməsi xam südü. Elə o da onun bağırsağında iltihabı törədir və bu iltihab mediatorları sorulur qana, gəlir südlə keçir, uşağın bağırsağında hardan gəldiyinə uyğun olaraq orada da problemi yaradır. Bəli, bağırsağından gələn problemdir, gəlir. Bəzən analar soruşurlar ki, mənim qəbizliyim var. Görəsən bu uşağıma da keçə bilmir. Əvvəllər belə deyir, yəni qəbizlikdə südə keçə bilərmi? Yox, yəni düşünürük deyə də. Yəni bu funksional bir şeydir, orqanik olsun. Doğru. Yəni bu xəstəlik necə keçə bilər? Genetik meyilli keçə bilər də, düzdürmü? Amma qəbizlik olan yerdə və də bunun qəbizlik bağırsaqdadırsa, burada bunun önündə duran hasar, selikli qişadırsa, mütləq burada iltihab var. Və burada da çoxlu şəkildə toplanmış iltihab mediatorları var, hansı ki rahat şəkildə qandadır zaten. Yəni qanla gəlir o iltihab mediatorları selikli qişaya. Siqnala doğru. Onlar da keçir qana, daha doğrusu keçir südə və uşağa çatdırılır və bu da uşaqda köp, sancı, narahatçılıq, diskomfort ona görə verir və ona görə mən həmişə analarımıza tövsiyə edirəm ki, doğuşa getməmişdən 10 gün əvvəl artıq onlar dieta riayət etsinlər. Çünki artıq süd əmələ gəlib, artıq maloz və hazırlanır və doğuşu gözləyir ki, uşaq qidalandırsın. Artıq onun birinci südü belə təmiz olsun. Artıq doğuşa qədər onlar, yəni hələ uşağım yoxdur. Bəli, bəli. O pəhrizlə, laktasiyası olan, yəni ki, süd verən ananın pəhrizinə mütləq şəkildə riayət etməlidirlər ki, uşağın mədə bağırsaq sisteminə bu şeyləri ötürməsinlər. Gastrit, yəni dediyimiz mədənin səkli qişasının iltihabı. Uşaq soyuqluyub, məsələn, ana deyir ki, səhər durdum, gördüm ki, uşaq qaytarıb nə qədər, turuşumuş iyi gəlir onun qusuntusundan. Uşaq halsızdır, rəngi də avazlayıb, gecənin bir yarısı ayıldı, qaytardı. Bu, əlbəttə ki, refludur, refluxdur, var burada. Turuşuluq artıb, qıcıqlanır və uşaq qaytarıb, amma bu niyə baş verib? Çünki uşaq soyuqluyub, soyuqlaması olub, hansısa bir virus infeksiyası da ola bilər bu. Bəli, paralel gedən bir infeksiya. Əlbəttə ki, zaten onsuz da soyuqlama nədir? Elə bir virus infeksiyası zaten var, onsuz da var. Soyuqlamadan şərait yaradır, bəli. Və həzm istəmir etsin mədə bağırsaq sistemi. Yəni, yeməyi çıxar, ona görə mən də həmin analara məsləhət görürəm ki, həmin dövrdə sadəcə edirməyin. Əgər mədə bağırsaq sistemində problem əsasən də qusma varsa, bir gün aclıq lazımdır. İndi belə çıxır ki, uşaqların bu həzm sistemi çox incə qurulub və o mədədə bayaq bir söz işlətdiniz, gilas boydadır. Bəli, təzə doğulan uşaqlarda. Təzə doğulan uşaqlarda. O mədənin inkişafı üçün müəyyən bir vaxt lazım olur. İnsanlar öz qidasında, yəni ana qida uşağa verdikcə südü miqdarına riayət eləməlidirmi ki, o uşağın mədəsində genişlənməni təqib edə bilsin? Əslində, yenə də deyirəm, ana südü ilə qidalandırırsa uşağını, uşaq təbii qidalanmadadırsa, biz burada nə saata baxmırıq, nə miqdarına baxmırıq. Əgər uşaqda aşırı həddən artıq kilo alma yoxdursa, ayına görə bu da vacib bir faktordur. Və ana, yəni ki, uşaq qaytarsa belə sadəcə bunu paniklə, bunu belə narahatlıqla qəbul etməsin. Yəni, qaytarır, təmizləsə, yığışdırsın, əsas ki, çəkisi normal artsın. Yəni, dediyim o da. Biraz uşaq, böyük uşaqlardır, məsələn, 4 yaşda, 5 yaşda, bu yaşlarda qaytarmalar oldu. Bu halda da olur, bəli, amma yəni o yerə qədər də bir şey nüansı qeyd etmək istəyirəm. Bir yaşa qədər biz uşaqların mədə bağırsağın sistemi ayrıca bir adam bağırsaq sistemi. Yəni, yanaşma başqa olmalıdır. Hesab edin ki,
3 cür mədə bağırsaq sistemi var. Məsələn, belə hesab edək. Biri 1 yaşa qədərdir, biri 1 yaşdan yuxarı, məsələn 12 yaşı, bir də 12 yaşdan yuxarı artıq böyük adam var kimi. Yəni bu cürə. Intermedial terminal, yəni daimi. Bəli, belə bir təsnifatla biz götürə bilərik. Niyə görə 1 yaşına qədər uşaqların? Çünki 1 yaşına qədər uşaqların seyriklik inşası çox zərif olur. Çox qanla çox vaskularizasiya olunmuş olur. Qan təchizatı güclü olur, bəli. Və tez zədələnən olur. Tez zədələnən olur. Qəbizlik hallarında qanama halları çox ola bilir. Yəni heç qəbizlik olmasa ishal halında belə tez qanama halı görə bilir. Bu mütləq şəkildə orada hansısa bir infeksion, ciddi infeksion agenti, məsələn, dizenteriya, amöbidiya fəsar bunun olmağından xəbər vermir. Adicə bir rotavirus infeksiyası belə bağırsaq seyriklik inşasını qanada bilər. Çünki iltihab yaranır və zəifdir deyə, bəli, zərifdir deyə tez kapillyarlar açılır və qan qarışır nəticədə. Burada yəni necə deyim, yəni axtara bilər infeksion agenti, yəni amma pasiyent o qədər də incitməyə ehtiyac yoxdur, əgər bizim bir təcrübəmiz buna imkan verirsə bir ehtimal irəli Əlbəttə. Sürməyə. Doktor, qısa bir reklam aramız var. Baxıb bu qaydaq. Bəli. Buyurun doktor, davam edin. Davam edirik. Qaldığımız yerdən. Yuxarı yaşlarda qusma dediniz. Yuxarı yaşlarda qusmaya qədər mən toxunmaq istərdim. Elə aşağı yaş qruplarında mədə bağırsaq sistemində olan digər problemlər. Məsələn, qəbizlik. Qəbizlik deyək. Təzə doğulan uşaq 2 gün, 3 gün qəbizdir, yəni bayıra çıxmır deyilir. Amma çıxarkən nəcisin yumuşaqdır, uşaqda heç bir narahatçılıq vermir, amma analar narahat olurlar. Mən buradan özümü onlara tutub demək istəyirəm ki, əziz analar narahat olmayın. Əgər uşağa narahatçılıq vermirsə və oradakı nəcis kütləsi bərk deyilsə, çıxarkən uşağa bir narahatçılıq vermirsə, onlar da narahat olmasınlar. Yəni bu 3 gün, 4 günə çəkə bilər, amma əslində biz bir 32 saat gözləyə bilirik uşaqlar üçün qəbiz, yəni 72 saat böyük adamlara, bəli, 72 saat müddəti böyüklərə yol verilən hədd olduğu halda uşaqlarda biz bunu 32 saat hesab edirik. Bir gün yarım kimi deyək, amma körpə lap körpə uşaqlarda yenə də deyirəm, bir neçə gündən bir də çıxa bilər və burada biz onun tipinə baxırıq. Tipinə, konstitusional tip olaraq necə? Məsələn, ən çox da qız uşaqları atalarına bənzəyir, oğlan uşaqları analarına, xarakter baxımından da. Mən bəzən soruşuram valideynlərindən ki, görürəm ki, deyirəm, məsələn, qız uşaqda atası ləh tiplidirmi, ləh danışandırmı? Çünki hələ uşaq balacadır axı, mən onu hələ görə bilmirəm də. Hələ uşağın özünü də görmək olur. Uşaq özü sakit olur, ağlağan olmur, rahat yatır, yeməyini yer yatır, bax belə, heç incitmir anasını. Və soruşanda da tutaq valideynlərin hər hansı birinin bu tipdə olmağı, ləng danışmağı, kökəlməyə meyilli olmağı, çəki almağa meyilli olması, sonra ləng hərəkət etməsi elə onların konstitusional bağırsaqlarının da peristaltikasının ləng olmasından xəbər verir. Yəni bu sürətli, bunlarda metabolizm sürətli getmir. Bəli, vegetativ sinir sistemində tonusu, yəni ki, aşağı zəifdir və parasimpatik tonusu əsasən və ona görə də bağırsaq işləmək istəmir də, biraz tənbəllik edir. Necə insan özü tənbəldir, o cürə də onun sistemləri tənbəldir. Bu insanlar orada bradikardiya meyilli olurlar, hipotoniya meyilli olurlar həm də, yəni ürək vuruqlar da az olmuş olur. Biz bunu uşaqlarda üzərində tam da deyə bilmərik, biraz böyük adamlarda. Yəni meyilləndirmək olur, müqayisə eləmək olur. Bəli, genetik bir xüsusiyyət olaraq yəni. Tam da biz bunu götürüb burada hökman bir osmolar təzi qaldıran bir laktoza tərkibi nələrsə verək, bu düzgün deyil. Amma mədə bağırsaq sistemi qəbizlik ancaq o halda biz onu dəyərləndiririk ki, həftədə 3 dəfədən demək, tez olmayaraq bayıra çıxırsa və mütləq şəkildə nəcis kütləsi bərkdirsə, qanamaya gətirib çıxardırsa və bu uşağın ümumi halına təsir edirsə, bu zaman biz onu qəbizlik kimi dəyərləndiririk və onun səbəbini araşdırmağa başlayırıq. Amma ilk doğulan gündən qəbizlik varsa, artıq 10 gündür, məsələn, artıq uşaq bayıra çıxmır, qarnı, burada artıq ciddi cərrahi xəstəliklərin şübhələnmək olar, anadan gəlmə anomaliyalar kimi. Kiş bronx xəstəlidir, daxil sigmadır, yəni yoğun bağırsağın böyük olması, esvari tərəfdə. Bəli, esvari bağırsaq tərəfdə orada sinir toxumalarının az olması və onun qıcıqlanmaması buna görə də genəlmiş olur. Bəli, nəcis kütləsi toplanır. Dolikosigma olur, uzun bağırsaqlıq. Yəni bunlar hamısı şərait yaradır ki, uzundur. Yəni uzun bağırsaqda nə olacaq? Yəni ləngəcək də, o nə qədər peristaltik etsə belə nəcisin çıxması gecikəcək. Bu da deməli qəbizlik kimi dəyərləndirir, amma yəni biz buna nə zaman qərar veririk? Müəyyən bir müalicədən sonra cavab yoxdursa və doğulan günündən bu davam edirsə, biz artıq burada cərrahi patologiyanın olması aslında şübhələnirik. Bu zaman artıq buna cavab axır. Bəs başqa bir əlamət də var. Köp. Məsələn, əgər biz bir yaşına qədər uşaqlarda danışırıqsa da tez-tez köpün olması, tez-tez yəni uşaq
qarın sanki nara qarın için böyüməsi, sancıların olması vesaire. Bu hal 4 ayına qədər davam edəcək və çox normal haldır. Əgər doğulan gündən biz nəzərə salırsa köpük, əgər ana yenə də deyirəm dietasına, pəhrizinə bir süd verən ana olaraq rəyət edirsə, tam da doğuşdan da qabaq artıq buna rəyət edirsə, bu mütləq şəkildə çox zəif şəkildə özünü buruza verəcək, amma olur uşaqlarda. Yəni bu qaçılmaz bir şeydir. Köp halı, sancı halı 3-4 ayına qədər davam edəcək bir haldır. Yəni sadəcə analardan səbir tələb olunur, başqa heç bir şey. Yəni verəcəyimiz köp əleyhinə dərmanların çoxu təsirsiz qalacaq. Burada biraz da bizim üzümüz ağ olmayacaq. O yüzden elə bu başdan deyirik ki, burada sadəcə işə həll edəcək bir şey sizin səbriniz olacaq. Və mütləq şəkildə ana südü verirsə, ana südü öz özü pəhrizinə riayət etməlidir. İnək südü bu halda əlbəttə ki verilməməsi məsləhət. İnək südü əsasında olan süni qidalar verilməməsi məsləhətdir və çox zaman analar qeyd edirlər ki, ana südü verirdim bir müddət və çatmadı. Ondan sonra keçdim süni qidaya və bu hallar daha da şiddətlənir. Bu belə də olacaq. Paralel vermək olar mı ümumiyyətlə? Qarışıq qidalama deyilir. Paralel vermək olar. Yəni dediyim kimi ana südü. Ananın südü yetməsə də. Anladım əlbəttə ki burada veririk. Yəni dediyim kimi həmin problemlər çıxır. Yəni verərkən çıxmasını gözləməlidirlər. Yəni bu bir gözlənti, bu bir olacaq bir şeydir. Bəli, olacaq bir şeydir. Və mən o qəbizlikdə olan o digər faktorlara gətirmək istəyirəm. Yenə də inək südünə qayıtmaq istəyirəm. Yuxarı yaşlarda da deməli inək südü demək qəbizliyə gətirib çıxara bilir. Mütləq deyil bir yaşa qədər biz bunu verir. Ümumiyyətlə bir yaşa qədər uşaqlara inək südü məsləhət deyil. Bir yaşdan sonra da yenə də məsləhət deyil. Niyə görə? Çünki inək südündə nə istilə bilmirəm. Yəni nə var ya inək südündə? 25% cəmi oradan kalsi sorula bilir. Böyüklərə də belə aiddir bu inək südündə. Yəni inək südünə əgər biz inək südünə zülal mənbəyi kimi, kalsi mənbəyi kimi baxırıqsa, məlumatları olsun ki, oradan yalnız 25% halda kalsi sorula bilir. İnək südünün çürümüş məhsullarından istifadə etsinlər. İnək südünün zulalın çürümüş məhsulları. Yəni, məsələn, pendir, kəsmik, bəli. Zulal oradadır, heç ara qaçmayıb. Kalsium da oradadır, yəni həmin mikroelementlər də oradadır. Yenə də sorulacaq. Valideyn müraciət edir ki, uşağımın qəbizliyi var. Aylardır da, yəni ki, gəzmədiyimiz həkim qalıb, niyə düzəlmir? Əgər uşağın rasionu düzəlmirsə, o qəbizlik də düzəlməyəcək. Və yaxşıdır ki, düzəlmir ki, axırda bir qərara gəlinir ki, bu rasion düzəlməlidir. Yəni yemək düzəlməlidir. Rasiondan bəzi zərərli toksiki maddələr çıxarılmalıdır. Yəni uşağın öz məsələn uşaq ana var ki, həm toksiki, həm də ki bunun düzgün porsiyalar var da, uşağın öz yeməyi var da. Yəni uşağım 2 dənə kotlet yesin, 2 küftə yesin deyə bir şey cəhd etməsinlər. Uşağın da öz həzm edəcəyi bir miqdar var. Bəli, miqdar var. Junk food dediyimiz, fast food dediyimiz, yəni bu hamburgerlər, cheeseburgerlər, bütün burgerlər. Yəni adlarını sadalamayım. Yəni ki, ağzından burger gələn hər bir şey uşaqlar üçün məsləhət deyil. Nə məsləhət ziyanlıdır, elə Yəni o bir misal gətirəcəm. Bütün junk food, fast food üzərində aparılan tədqiqatlar göstərir ki, onlar mən bütün çıxışlarımda bunu deyirəm, təlimlərimdə, seminarlarımda analarımıza nə qədər çox anamıza çatsa, o qədər mənim üçün faydalıdır, eyni zamanda onlar üçün faydalıdır. Bunlar 87% zərərdən ibarətdir. 13% dad zövqündən. 0% faydadan ibarətdir. 13% deyil fayda. 13% olsaydı, yəni sevinərdik. 0% fayda var. Hardan ola bilər burada fayda? Yəni bunlar trans yağlardan ibarətdir. Trans yağları özünüz bilirsiniz ki, kanserogendir və son zamanlarda eşitdiyimiz uşaqlarda bağırsaq xərçəngi rast gəlmə halları çox acınacaqlı haldır və mən düşünürəm ki, onların əsasında elə məhz bu cür toksiki maddəli bir yiyəcəklərin artıq uzun müddət istifadəsi, onların da genetikaya artıq təsir etməsi ki, bu cür xəstəliyin uşaqlarda da görülməsi baş verir. Sıx, əgər bu bağırsaq xərçəngini biz danışırıqsa və sıfır fayda olan bir şeyi uşağına niyə verəsən? Əgər burada 87%-də hələ plus zərər var. Yəni faydasız olmağından başqa bu həm də böyük bir potensialda zərərlidir. Və bağırsağında qəbizlik olan uşaqlara həmçinin də təkcə qəbizlik deyil, biz ümumi mədə-bağırsaq problemlərindən danışırıq və mədə-bağırsaq sistemində problem varsa bol karbohidrat olmaz. Zaten olmaz. Bol karbohidratı yemək olmaz. Analar qış gəlir, elə bilirlər ki, ərişdənə düşbərə soyuq dəmirlər müalicə eləyəcək. Bol xəmir xörəyi verirlər uşaqlara, sevdirirlər onları buna. Olmaz.
bişirtməsinlər, sevdirməsinlər. Yesinlər özləri, əgər özləri istəyirlərsə, heç özlərindən məsləhət görmürəm onsuz da. Böyük adamlarda bəli müxtəlif xəstəliklərin, autoimmun xəstəliklərin, xroniki xəstəliklərin, bir çox xəstəliklərin sağalmamasını, yəni onsuz da autoimmunlar düzdür, sağalmır. Bu xroniki xəstəliklər olsun, başqa bir kəskinləşməsinə hər halda. Tutaq ki, xroniki lap yorğunluq sindromu deyək. Məsələn, bu xəstəlikdən, bundan, bu sindromdan belə azad olmaq istəyir. Bu buna düşbərə nəriştdən bundan xilas ola bilməyəcək. Əlbəttə, sırf karbohidrat bəli, bol makaron, bol karbohidrat, ax çörək, bunlar yol verilməzdir. Nə baş verir burada? Karbohidrat özü atidoz yaradır, turş mühit yaradır bədəndə. Turş mühitdə isə bakteriyalar keyf edir. Yəni orada xəstəlik sağalmaz. Bəli, onların üçün əlverişli mühitdir. Biz uşağı sağaltmaq istəyiriksə, daha doğrusu, biz uşağın xəstələnməməsini istəyiriksə, biz ona bol karbohidrat verməyəcəyik, biz ona verəcəyik bol meyvə tərəvəz ki, alkaloz, yəni orada qələvi mühit daha çox olsun bədəndə. Məsələn, bitki çayları, daha çox meyvə tərəvəz, göy-göyərti bunu alışdıracaq uşağımızı. Şirniyyatdan, süni yeməklərdən, bol karbohidratlardan, dönə-dönə gedirəm, ax çörək, makaron, xəmir xörəkləri, manlı yarması da bura daxil, hansı ki, uşaqlara daha çox təklif edirlər. Bu karbohidratlar şirin çaydan bizim hamımızın sevdiyi səhər yerində ayrılmaz bir hissəli olan şirin çaydan uzaq tutacaqlar uşaqlarını da. Hətta mən elə analar tanıyıram ki, çoxdurlar. İndi bəlkə də biraz mariflənirlər və sayları azalır. Onlar gecə yatanda da uşağa şirin çay verirlər. Səhər dərsə gedəndə də şirin çay verirlər. Gündüz görür, deyir, uşaq yemir. Heç olmasa şirin çay içsin deyirlər. Bu da çox yol verilməz bir haldır. Bu uşaqlarda, bağırsaqlarda hər kəsin kandida göbələk var. Yəni bu kandida biz onlar nəcis analizi verir, deyir ki, kandida çıxdı. Başlayırlar buna qarşı bir antifungal göbələyinə dərman yazmağa. Bu çox yol verilməzdir. Antifungal preparatlar, hətta yalnız 14 gün antibiotika terapiya nəticəsi sonrası məsləhətdir. Hər 3 antibiotik qəbuldan sonra olmaz. Hətta bu mənim bizim apteklərimizə də bu məsləhət görülür. Tibb bacılarımız bunu məsləhət görür. Öz başına müdaxilələr olur. Həkimlərimiz yazmasa belə tibb bacısı həkimin yadından çıxıb deyə bir ehtimal irəli sürür və mütləq bunu verdirir. Tibb məsləhət bilir ya aptekdən təklif edilir. Bu çox hepatotoksikdir. Qaraciyərə toksiki təsiri var. Uşaqların qaraciyər çox zərifdir və ehtiyac yoxdur onu daha da ziyanlı bir şeylərlə yükləməyə. Və mən sözümü ona gətirirəm ki, o bayaq qeyd etdim, əkilmə verilir və burada bir maya göbələyi çıxır. Və maya göbələ olmalıdır, çıxacaq. Amma bəli, bu olmalıdır. Yəni digər bakteriyalar o da olmalıdır. Biz bunu necə aradan götürə bilərik? Daha doğrusu artmağının qabağını necə ala bilərik? Artmağının qabağını belə ala bilərik ki, karbohidrat verilməsin. Onun yeməyini kəsək. Onun sevdiyi karbohidratdır, şəkərdir, şirindir. Bəli, onu yediyinə görə də çoxalıb. Uşaqda da şəkər nevrozu yaranda ki, mən şirini istəyirəm, şirini istəyirəm. Elə onu çağırış edən də elə o maya göbələklərdir. Hansı ki, toksin buraxır, sinir sistemini qıcıqlanır, öz qidasını tələb edir. Tələb edir. Bəli, və uşaqda da bunda belə bir şəkər nevrozu deyə bir şey formalaşır. Yəni, valideyn özü də qeyd edir ki, mən ona şirini verirsə evimi dağıdacaq, evi dağıdacaq uşaq, qışqırır, kaprizliyidir və s. Sonra da bunu bir hiperaktiv sindromla falanla psixologa da götürür. Əslində bunun kökündə başqa faktorlar dayanır və uşaq yenə də deyirəm, xəstəlik üstə xəstəlik qazanır. Qəbizliyi olan uşaqda, yaxud dizbakteriyoz olan uşaqda, yaxud bir refluksu, bir gastrit olan uşaqda irəliyən illərdə allergik rinit, yəni burundan su gəlməsi, burun qaşınması, yaxud da ki, bronxial asma ehtimalı, yəni bunlar, yaxud da tənəffüs yollarının tez-tez xəstələnmə halları, tez-tez öskürək, bronxit halları, boğulma, bunlar görülə biləndir, gözlənilərdir. Çünki seyiklik işarlar ümumidir. Mədə bağırsaq seyiklik işarı sadəcə bunun ən böyük bir hissəsidir. Biraz da fərqli quruluşda da. Amma eyni seyiklik işarlar burnumuzda da var, tənəffüs yollarımızda da var. Hətta sidik cinsiyyət sisteminin belə xəstəlikləri mədə bağırsaq sistemindən qaynaqlanır. Məsələn, qəbizliyi olan bir uşaqda, yaxud da bir dizbakteriyoz olan uşaqda tez-tez sistit hallar görülməsi bəli. Çünki onun limfatik sistemidir. Bir də orada artıq patogen flora formalaşır və sızır artıq sidik sisteminə. Orada pielonefrit də, Escherichia coli bağırsaq çöpü ilə şərtlənən digər xəstəliklərin görülməsi də görülmə tezliyi sıxlaşır. Mədə bağırsaq sistemində yenə də qeyd edək bu problemlər biz bir yaşa qədər qeyd etdik. Bir yaşdan sonra da bir yaşdan sonra artıq əlavə yeməklərə keçəndə anaların hər bir şeyi verməyi, mədə bağırsağı yükləməsi, bir də hər bir xəstəlik başına bir anti antibiotik verilməsi, dizbakterioza gətirməsi nəticəsində formalaşır. Bu da çəkir 1 yaş, 1-5 yaş arasında. Bir də 1-4 yaş arasında biz lyamblyozu müalicə etməliyik əgər varsa. Dönə-dönə qeyd edirəm ki, 1-4 yaş arasında. Necə yayılır? Bu lyamblyoz yaxşı yadımıza saldınız. Ümumiyyətlə bu çox tez-tez rast gəlir. Bizdə də dəri əlaməti olaraq bəzi xəstəliklər gəlir və biz bunu parazitar xəstəliklərə meyilləndiririk. Nə ola bilər bu? Lyamblyoz və qurd xəstəlikləri deyək. Yəni lyamblyoz əslində qurd deyil.
Bir de mən buradan insanlarımıza yanlış ötürülən informasiyalardan danışmaq istərdim. Bir de mən çox xahiş edirəm həkimlərimizdən, kollegalarımızdan. Nə olar biraz insanlarımızı aldatmasınlar. Bir ultrasəs mütəxəssislərimizdən xahiş edərdim. Yəni sənin ötküsəsində lyamblə gördüm. Sənin ötküsəsində bu problem var, get lyamblə analizini ver. Mütləq çıxacaq. Yaxud da həkimlərimiz ay lyamblə var, vay vay deyib valideynləri qorxutmaq. Uzun müddət bunlara qarşı metronidazol tərkibli özünüz bilirsiniz ki, ağır, bəli, kepatoksik kimyəvi dərmanların verilməsi də lazım deyil. Lyamblə bir mikrob kimi bir şeydir. Hər yerdə var. Hər kəsin onun hər vaxt yolu Mən bugün uşağa yazdım, tutaq ki, 7 yaşı, 8 yaşı uşaq gəlib, heç bir şikayəti yoxdur. Sadəcə ananın təqdim etdiyi analiz nəticəsinə görə mən ona müalicə yazsam, o uşaq sabah məktəbdə yenə yoluxacaq. Əlbəttə. O demək deyil ki, mən elə buna metronidazolu həmişə... O da bir canlıdır, yaşayır da, paralel simbioz yaşayır. Sadəcə biz ona şərait yaratmamalıyıq. Və ödə olmur, sadəcə öd durğunluğu yaradır. Necə? Çünki öd tökülərsə... Bu onun üçün əlverişsiz bir şərait olacaq və lyamblə elə bir maddələr buraxır ki, öd durğunluğu yaranır öd yollarında. O özü getsə, ödə çıxsa, orada onsuz da o ölümüşü tapılacaq. Lap bir həkim çıxsın, desin ki, mən duodenal zondlama etmişəm, burada lyamblə çıxıb, əlbəttə çıxa bilər. Yolda da gəlib, azıb düşüb öd yoluna, amma orada sən onun ölüsünü tapa bilərsən, onun dirisini tapa bilməzsən. Çünki öd, əlbəttə ki, öd onun üçün öldürücü bir mühitdir. O, amma elə bir iş görür ki, öd tökülməsin bunun başına, çünki o nazik bağırsaqdadır, ona yaxın bir yerdədir, 12 bağırsağı yaxın bir yerdədir ki, bu öz işini orada görsün. Sadəcə, öd lyamblə bizə nə verir? Lyamblə bizdə orada dizbakterioz yaradır, yəni ki, flora pozulur onun hesabı, çünki o bağırsağın divarının bir hissəsini tutur. Daha doğrusu, burada sorulma, dizbakteriyozda yoğun bağırsaqda formalaşan bir şeydir. Nazik bağırsaqda vitaminlərin və mineralların sorulmasının qarşısını alır. İlərləyən dövrlərdə artıq buna bağlı olaraq qəbizlik də formalaşa bilir. Amma lyamblənin əsas alaməti davamlı gedən ishaldır, qəbizlik deyil. Doktor, burada bir qısa reklam aramız var. Baxıb qayda xahiş edirəm. Olur. Analarımıza məsləhətim budur ki, 6 ayından belə uşaqlara uşaq meyvə şirəsi verməsinlər. Bəli, onlar mədə turşuluğunu artırır, mədədə qıcıqlama artır və uşaqlarda refluks yox idisə belə başlayır. Mütləq deyil qussun uşaq. Uşaq ağlaya da bilər. Gecə yarısı ayılır. Neçə yaşına sonra, doktorum? 6 ay, 1 yaşına qədər verməsinlər. Ümumiyyətlə, şirə məsləhət deyil. Şirəni biz niyə veririk? Vitamini və minerala qəbul etsin deyə bilər. Düzdürmü? Və bu da hardadır? Meyvədə idi də. Niyə biz meyvənin özünü vermirik, lifini atırıq? Halbuki o lif bizim bağırsaqlarımızda yaşayan o mikroflora kainatı üçün o qədər dəyərli bir şeydir ki, o qədər bir nemətdir ki, biz onu tulluyuruq. Amma ziyan o da ziyan olan bir şey qəbul edirik. Aha, suyunu veririk, o da aşağı pH-a malikdir. Turşuluğu artırır. Turş olan mühitdə də bizim floramızı pozur. Yəni ki, normal flora bir də mədənin seklik şirəsini qıcıqlandırır. Amma analarımız 6 aydan artıq meyvə şirəsi verməsilər, tələssinlər, düşünürlər ki, mən ona vitamin vermiş olaram. Yox. Onlara məsləhətim meyvələrin pürelərini, əzmələrini verməsidir. Şirəsini deyil. Yəni hətta bəzən bunu bişmiş şəkildə də verirlər. Nə deyir? Bişmiş şəkildə də ola bilər. Yəni ki, buxarda bişmiş şəkildə, əgər bunu çiğ halda uşağın peristaltikasını çox artırar, həzm, yəni hər şeyin dozası var. Bişmiş də verə bilərlər, mikroelementlər onsuz da parçalanmır, vitamin parçalansa da, buxarda bişmiş, suda bişməsin, suda bişərkən suya çıxır, su tullanılır buxarda. Bəli. Və bir də məsləhətim yenə də deyirəm, meyvələrin, tərəvəzlərini sevdirmək, bir şirniyyat alacağı yerinə, bir partidə, bir uşaqlar üçün düzənlənən ad günündə də uşaqlara meyvə paylanılsın, şirniyyatlar deyil. Çünki biz nə ediriksə, uşaq da onu görür, götürür, bunun düzgün olduğunu düşünür. Əgər biz onlara meyvə tərəvəzi sevdiriksə, yəni bu zamanla baş verəcək, hər gün qəbul etsələr, sevəcəklər. Sevən onlar olmayacaq, onların bədəni olacaq. Orqanizm bunu istəyəcək. Çünki hər günün sağlığı üçün gündəlik özünün sağlam qida dozası var. Necə ki, biz dərmanı bir xəstəyi sağaltmaq üçün doza ilə veririk və gündəlik dozamızı hər gün qəbul etməliksə vaxtı-vaxtında bir ömürlük sağlamlıq əldən etməkdən ötürü təbii ki, hər gün gündəlik sağlamlıq dozamızı qəbul etməliyik, sağlam qidamızı. Məktəblərdən sorğu keçirdim. Mikrofonu götürdük, getirdik bir məktəbin ətrafında operatorla uşaqlardan sorğu götürdük. Bir-bir yaxınlaşdıq, ancaq uşaqlara, valideynlərə yox. Mənə valideynlərin kamera xəttində yalınmış informasiyalar lazım deyildi. Uşaqlar bilmək istəyirdim, özləri nə deyəcəklər, nə yeyirlər, məktəbə nə gətiriblər, evdə nə yeyib çıxırlar. Bəli, bəli, uşaqların öz dilindən. Məktəbdə nə alıblar, anaları çantalarına nə qoyub. Onların dedikləri nə oldu? Bəziləri səhər ac çıxıblar və bəziləri çoxusu məktəbə kalbasa çörək gətirib, bəziləri də bulka alır ya da gəlir məktəbdə alır. Evə gedib nə yiyəcəksiniz deyə soruşduğumda cavabım bu oldu ki,
cavabları bu oldu ki, biz evə gedib yəni makaron yeyə bilərik. Bir vermişil supu, şorbası yeyə bilərik, yəni yenə də karbohidrata. Çörəklə mi yiyəcəksiniz? Dedilər, hansı çörəklə yiyəcəyik? Və meyvə tərəvəzin adı çəkilmədi belə. Nə məktəbə aparan yoxdur, nə səhər bir banan yeyib çıxanı olmadı. Şirin çay, yiyənlər də nə yerdilər? Şirin çay, çörək, yəni bu cürə yerdilər. Və bu araşdan biz sayı da böldük. Bir neçə nəfərdən aldığımız müsahibəyə görə də nəticəni çıxardıq ki, Azərbaycanda 5 uşaqdan yalnız biri sağlam qidalanmadadır. Yəni ki, düşünün, bir 100%-lik uşaq populyasiyamızın 20%-i yanlış, zərərli, toksiki qidalanmadadır. Əgər biz mədə-bağırsaq xəstəliklərindən danışırıqsa, mədə-bağırsaq sisteminin obyekti nədir? Qidadır. O nə üçündür? Bir qidanı həzm etməkdən ötürüdür, düzdürmü? Əgər biz mədə-bağırsaq sistemində helikobakter piları axtarırıqsa uşaqda ki, bunun qastritini müalicə edək, biz onun rasionunu unuda bilərikmi sizcə? Yaxud deyə bilərikmi ki, valideynə ki, müalicə müddətində yalnız bu qidalardan istifadə etməksən, bunlar olmaz. Müalicədən sonra nə istəyirsən yeyib, belə ola bilməz olsun. Və ümumiyyətlə, əgər bir insanın üç şey alırıq biz, yəni qida alırıq, nəfəs alırıq, su alırıq. Düzdürmü? Və qida ilə, su ilə biz yaşayırıq, nəfəslə də yaşayırıq. Bunların hər biri düzgün olmalıdır. Qidamız da düzgün, suyumuz da düzgün, nəfəsimiz də belə düzgün olmalıdır. Amma bizim ən çox fikir verdiyimiz qidadır, çünki o bizim çox işimizi həll edir. Və biz burada mütləq şəkildə sıfırdan, əvvəldən biz ona bir qaydalar qoymalıyıq. Qayda budur. Yenə dediyim kimi, məktəbə gedən uşaqdırsa, səhər meyvə də yeyib çıxa bilər. Yəni, vacib deyil şirin çay içsin. Bəli, mütləq deyil şirin çay içsin. Əgər uşaq yağdır, pendirdir, məsələn ki, bir cem çörəkdir və s. bir yedimi, əsas bunun məktəbdə keçirəcəyi dövrdə saat 12 arasında bir qısa ün atışdırması ola bilər. Səhərsə, maye nə içə bilər? Səhər, yəni yenə də çay içə bilər, az şirin yəni, da çox şirin olmaz. Yəni, öyrəşə bilərsə, yəni məsləhət deyil, içməsə də, adi bir çay da içə bilər də, yəni bu yediyinin. Hər kəsə məsləhət görürlər, amma buna biz sıfırdan başlamalıyıq. Daha kilo alanda biz buna qaytarmamalıyıq insanı. Üç ara öyün, üç əsas öyün dediyimiz elə uşaqlara da aiddir. Və bunu biz böləndə görürük ki, bu ara öyünlərin biri düşür məktəbə. Məktəbə yemək verilmədiyinə görə, əgər yemək verilən bir məsələ deyilsə, burada uşağın çantasında nə çıxmalıdır? Karbohidratlı, belə şişirdilmiş bulkalar deyil. Bir alma ola bilər, bir banan ola bilər, bir ovuz çərəz ola bilər, badam yiyə bilər biraz, kişmiş, qaysı qurusu, qoz və bu, bunun enerjisini, bunun mədəsini doldurmayacaq, düzdür, amma enerjisini, beynində o zehni fəaliyyət nəticəsində lazım olacaq o bioloji prosesləri istifadə etməkdən ötürü lazım olacaq o fermentləri. Verəcək ona, o antoksidantları verəcək xəstəlikdən qorunmaq üçün. Deyirlər ki, uşağımız niyə tez-tez xəstələnir? Xəstələnəcək də sən onu mədə-bağırsaq sistemində kainatının evinə yıxırsan. Xəstələnəcək, orada floranı öldürürsən toksik maddələ. Sən ona qəbizliyi olan uşağın tez-tez xəstələnməyi labüddür. Bu, qaçılmaz bir haldır. Ya olsun qastriti olan, ya ishal olan, ya tez-tez ishal olan uşaqlar da var, gündə 4-5 dəfə çıxır. Yəni biz veririk dərman düzələr, təzdən qayıdır, mütləq başa dönməliyik, ağıza dönməliyik. Bağırsağı müalicə edərkən ağızı unutmaq olmaz. Uşaqların çantasına çərəz qoysunlar. Sevmirlər, qoy ac gəlsinlər evə. Və dərsdən sonra hazırlığa qalan uşaqlar var. Öyrəşsinlər yəni. Yəni gəlsinlər, bunu istəsinlər də, başqa bir şey verilməsin. Məktəbdə də o şeylərin alınmasına yol verilməsin. Yəni ki, buna imkan verilməsin. Və məktəblərimizə də nəzarət olmalıdır. Məktəb daxilində, məktəbə yaxın müəssisələrdə uşaqlara nə satılır? Analar nəzərə tutsunlar ki, uşaq yolda əgər bir şirniyyat yeyə gəlirsə, bunun mütləq şəkildə artıq qlukozası qalxdı, şəkəri qalxdı, hüceyrələrdə aclıq olmadı, hüceyrələr doydu, bu süni şəkərlə doydular və uşaq acma, ac olmadı ki, yeməyi istəsin və siqnal yoxdur artıq, ona görə təklif edilənləri yeməyəcəklər və mütləq şəkildə 5-5-5-3-2 prinsipindən getməlidirlər. 5-5-3-2 prinsipi nədir? Bunu mən analarımıza da belə bu kreş şəklində həmişə paylayıram, verəm əllərinə. Bəli, burada 1-3 yaş üçün porsiyalar da var, qida porsiyaları da var, nələr yeməlidir? 5 dəfə karbohidrat yeməlidir. 5 dəfə zülal yeməlidir. Yəni, bunlar sadəcə bölünür, porsiyalar az olur. 5 dəfə karbohidrat, o demək deyil ki, bol-bol yeməlidir. 5 dəfə karbohidratın bir dəfəsi makarondursa, əgər o bir qaşıq olmalıdır, bir boş qab deyil. Əgər onun bir dəfəsi də kartof püresidirsə karbohidrat mənbəyi olaraq, bu da çörəklə yeyilməlidir artıq. Və bu 5 karbohidratdan yenə də biri, əgər çörəkdirsə, bu da günə bir dilim çörək olmalıdır. Hər öyündə çörək
yesin deyə də olmamalıdır. Olmamalı. Bax belə. Və üç deməli demək meyvə tərəvəz öyünü olmalıdır. İki də bu da orada demək balıq məhsulları mütləq olmalıdır. Bunlar da daxildir xüsusi qrup, yəni ki zulal məhsullarına. Bir də zulal demişkən uşaqlar əgər əti sevmirlərsə çox və sevmir, və bir də ət artıq yeyiləndə də uşaqlarda qəbizlik də olur və demək həzm yaxşı getmir. Çünki ətin həzmi onun bir miqdarı olmalıdır. Bəli, bir də nəcisdən aha çox pis qoxu gəlirsə həzm olunmaması deməkdir. Bunları endoskatol ayrılayan bu zülalların parçalanmasına qədər həzm edilməməsi deməkdir. Bəli. Bu zaman mütləq rasiona diqqət edilməlidir. Amma ət yeməyən uşaqlara mütləq bitki zülalı, heyvani zülalı yaxın olan bitki zülalları olan məhsullar təklif edilməlidir. Lobya kimi, noxud kimi, bəli. Bunlar təklif edilməlidir. Sonra ilə biraz ehtiyatlı yanaşın. Bəli. Amma lobya və demək noxud, bir də ümumiyyətlə bütün tərəvəzlər. Hal-hazırda uşaqda bir mədə bağırsaq problemi varsa, onun rasionunu unutmamaq məsləhət görürəm. Bir də mən son olaraq burdan fürsətdən istifadə edərək valideynlərimizə belə müraciətən bir şey demək istəyirəm. Deməli, uşaqların burun, boğaz nahiyəsində bir yad cisim qalarkən çöpçüləri aparmaları. Bunu niyə mən qeyd edirəm? Nə əlaqəsi var? Dəbdən düşmür. Yox, indi mən bir şey demək istəyirəm burdan. Nə əlaqəsi var deyəcəklər mədə bağırsaq sistemi ilə? Çox əlaqəsi var. Helicobacter pylori ötürülür. Və bu düşən helikobakter pilori düşdümü, düşmədimi heç biz bilmədi. Yetkin insanlarda var, tutaq ki, çöpçünün özündə var bu mikrob. Üfrənəndə düşür. Bəli, əlbəttə ki. Üfrərkən düşür uşağın mədəsinə. İrəli dövrlərdə uşaqda hər hansı bir mədə problemi, yəni yara problemi, eroziya, xora problemi yaranacaqsa, biz artıq onun səbəbini indidən vermiş oluruq uşağa. Yəni ki, özü də helikobakter pilori məhz də mədə xərçənginin formalaşmasında, yaranmasında, bəli, əsasında epidemioloji faktor kimi daha çox üstünə basılan bir amildir. Yəni bunu uşaqlarımıza verməyək. Helikobakter pilorinin bir mədə problemi, ciddi mədə problemi yaratmaq xüsusiyyəti varsa, bu çöpçülərin də həmin o helikobakter pilorini sizin uşaqlara ötürmək kimi bir imkanı var. Sadəcə bu imkanı onlara verməyin. Uşağın boğazında, burnunda harada bir yad cisim qalma ehtimalı ola bilər. Bu fakt var. Bunun üçün bəli qulaq, burun, boğaz həkimi var. Yəni bu çöpçülər elin bir loğmanı ola bilərlər. Elin insanlara yardım edəcək bir kəslər ola bilərlər, amma elmin deyillər. Elmin elmə aid olan bir kəslər deyillər. Ona görə də biz daha çox təhlükə qazanmış oluruq bu yollarla. Həqiqətən də bu son zamanlar doktor, yəni uşaq yaşlarında, yəni baş verən xəstəliklər, mən pediatrlarla görüşürük və yaxud müxtəlif ixtisas sahibləri ilə başqa bir məsələlər də var. Yəni təkcə bu sadaladığımız deyil, mədə bağırsağın daha aşağı yollarında olan problemlər də var. Yəni bu yaxınlarda eşitdim ki, uşaqlarda bəbasil də formalaşır. Bəli, bəli, bəli. Düzgün defekasiya aktı. Güvəclərdən düzgün istifadə necə olmalıdır? Uşağı, yəni güvəc dediyimiz karşok bildiyi hərkəsin, uşağı otuzdururlar, uşağın dizləri popasından yuxarıda olmalıdır, mütləq şəkildə. Orada belə bir bağ var, bu bağ düz bağırsağın boynundan keçir, onu sıxır. Bu sıxılmış vəziyyətdə biz oturarkəndir. Əgər çömbəlmə vəziyyətinə düşərsə, uşağın dizləri popasından çox yuxarı qalxarsa, bəli, bu açılacaq və bağırsaq boşalacaq. Çünki artıq bu ona xəbər verir ki, bu bağırsaq boşala bilər. Əgər bu həmişə sıxılmış vəziyyətdə olmasaydı, elə oturmuş vəziyyətdə də yəni defekasiya aktı baş verə bilərdi, amma bu mümkün deyil. Ona görə mümkün deyil ki, bu bağ onu sıxır. Və bu bağın açılmasına şərait yaratmaqdan ötürü mütləq güvəclər seçilməlidir. Hətta uşaqlar üçün də güvəclər belədir, stul kimi. Rahat oturur uşaq orada. Aydındır. Çox sağ olun, doktor. Belə gözəl müzakirəyə görə, belə gözəl izahata görə, insanlara verdiyiniz bu gözəl təklif və tövsiyələrə görə təşəkkür edirəm sizə. Sağ olun. Çox sağ olun gəlişiniz üçün. Növbəti görüşlərdə, yenə də tədbirlərdə, verilişlərdə görüşmək arzusu ilə. Çox təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bugünkü mövzumuz, yəni sağlıq olsun verilişinin mövzusu uşaqlarda olan həzm sistemi problemləri idi. Və qonağımız isə German Hospital-ın həkim-pediatrı doktor Aytən xanım İsmailzadə idi. Bilirsiniz, ümumiyyətlə, uşaqlarda olan problemləri əlbəttə ki, belə bir veriliş çərçivəsində danışıb, araşdırıb və yaxud da müəyyən tövsiyələr vermək çətin olsa da, buna biz cəhd etdik. Burada əlbəttə ki, müayinələr qaldı, müalicələr biraz tövsiyə elədik və s. və ilaxə. Odur ki, əsas bir balaca da iş siz valideynlərə düşür. Yəni, nə qədər çətin olsa da uşağınızın, övladınızın, ciyər paranızın qidasına, yeməyinə, içməyinə
çox fikir verin. Həm özünüz sağlam olun, həm də ki, uşağınız sağlam olsun. Sağ olun, sağlıqla qalın.